Daxili İşlər Nazirliyi, Kiber Cinayetkarlıqla Mübarizə Baş İdarəsinə, sosial şəbəkələrdə onlayn dələduzluq piramidası olan TOS platforması vasitəsilə insanların kütləvi şəkildə aldadılaraq pul vəsaitlərinin ələ keçirildiyi barədə daxil olan məlumatlar əsasında əməliyyat texniki tədbiri həyata keçirilib. Nəticədə piramidaya başçılıq edən şəxslərdən biri 1981-ci il təvəllüdlü Namiq Cabbarzadə saxlanılıb. Digər şəxs 1989-cu il təvəllüdlü Sahib Hüseynovun isə ölkə hüdudlarından kənarda olduğu müəyyən edildiyindən barəsində axtarış elan olunub. Müəyyən edilib ki, Namiq Cabbarzadə və Sahib Hüseynov TOS-da yatırım edən şəxslərə güya onların pul vəsaitləri hesabına süni intellekt vasitəsilə elektron birjada kriptovaluta alıqı satqısı həyata keçirildiyini və nəticədə yüksək faizli qazanc əldə edəcəkləri barədə şirnikləndirici vədlər veriblər. Piramidaya daxil olan şəxslərdə inam yaratmaq və digərlərini də bu platformaya cəlb etmək məqsədi ilə ilk dövrlərdə zərər çəkənlərə kiçik simvolik məbləğlərdə pullar əldə etmək üçün şərait yaradılıb, faizlərin vaxtında ödənildiyi, eləcə də özlərinin TOS-dan qazandıqları gəlirlər hesabına lüks həyat tərzi keçirdikləri barədə reklam xarakterli paylaşımlar edilib. Yatırım edən şəxslərin qarşısında qoyulan digər tələb isə onlara göndərilən dələduzluq piramidasının linklərini WhatsApp ani mesajlaşma tətbiqi vasitəsilə qruplarda yaymaqdan ibarət olub. Müxtəlif üsullarla TOS-da cəlb edilən şəxslərin ödənişləri hesabına Namiq Cabbarzadə və Sahib Hüseynov zərər çəkənlərin 5 milyon manata yaxın pul vəsaitlərini ələ keçiriblər. Həmin vəsaitlər isə dəstə başçıları tərəfindən kriptovaluta formasına çevrildikdən sonra elektron pul kisələrinə köçürülüb. TOS xaricdə yaranıb, serverlər xaricdədir. Ölkəyə Hüseynov sahib Məhəmməd Hüseynovlu gətirib, mənimlə görüşüb, mənə link atıb və bunu ölkədə yaymışıq. Mənim üstümə qoşulan 2000 nəfərə yaxın insandır və onlardan mənə faiz gəlib. Namiq Cabbarzadənin ünvanına baxış keçirilən zaman iş üzrə əhəmiyyət kəsb edən maddi və elektron sübutlar aşkar olunaraq götürülüb. Faktlarla bağlı Baş İdarədə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, Namiq Cabbarzadə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Dələduzluq piramidasında iştirak edən digər şəxslərin də müəyyən edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində tədbirlər davam etdirilir. Sonda qeyd edək ki, TOS dələduzluq piramidası vasitəsilə zərər çəkən vətəndaşlar polis orqanlarına müraciət edə bilərlər.